kanala abunə olmağı və bildirişləri açmağı unutma. Bax sən öl, bax yazıb Vasaqatan 3149 people sual çərəsi. Mən də gördüm, mən də gördüm. Gedək. Belə, sə təzə 3149 elə. 30 1 49. Sə var ki 11 falan. 11:37, ox, almayacaq 11:37. Ya. Amak. 1800 nə bilim nə. Get. Dəyə bilə. Aç, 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 aç. Aç Epic Shield-yəsi idi, alınmadı. Və vəbşim yeni macəralara doğru bilə. Sən də suyun dibinə qal, şey eləməyə qalaram mən o kəşf elədiyim şeylərdən sonra. Suyun dibini gəzmə erası qutardı bilə. Nə haramza da sənə sən. Şişdim brat, şişdim. Əz arafat eləm, gedərik, prosto burda mən məqsəd görmürəm dünə. Şey eləməkdə. Amma bir dənə gözlə girəcəm ya. Girəm şimdi bana. Hə. Çünki həqiqətən çox şey var. Ət və, ay bilə, tutanmalım, neysə. Həpə dəysin. Açmam, pro gəlm. Açmayım. Yaxış. Ata sayəndə sualtı mağaraya da gəldik, girdik. Və burada kimsə yaşayırmış, yəyə. Adamı. Və heç nə yoxdur, öcə yığmısan elə burada hər şeyi. Bir yenə gedirsən. Nə tarih? Yenə gedirsən, davamı yox. Yo, yoxdur, davamı. Var deyirəm, da gedirsən. Getmək olmadı, gedinmirəm. Həmin sən amıq. Getmək olmur, amıq şey var qabağında, taxta. Taxta var, getmək olmur davamını, hə. Adı yaxış, ola bilsin, görməmişəm burasını. Olbşin, mağaralar da var, imiş xəbəriniz yoxdur. Nə resepti? Yemək resepti olaşdı, nə resepti olacaq? Dəqiq yemək resepti, deyə? Kompot resepti zadı olar yenə. Yemək reseptlərim hanı mənim? Ay bilə, mən də deyirəm, kimin kölgəsi, takula gəldi, dişdədi. Yemək resepti hanı mənim? Sən niyə buranı dəyişmiş, tanamıq? Oy bilə, yemək reseptləri itdi. Sən niyə sıçmısan buranın içinə? Amıq məncə elə yaxşıdır. Niyə sıçmısan gülkün poxun içinə? Amıq, haqqı reseptlər anı? Səndən soruşuram. Madam maraqlıdır. Suyu qoyduğu yerə bax. Bura gün düşür, hə, burda şey eləsin, filtrə eləsin. Əh, o, onun dəxlisi yoxdur. Mən də ciddi-ciddi cavab verirəm, elə dəxlisi yoxdur. Bu setqalar bir-birinə çox yaxındır. Oy, bilə, əsr özüm arvat kimi aparıram, mən hər şeydən naşükür, narazı. İndi bunu videoda qoyum, sən ***sinlər. Mən rolumu haqqı ilə oynayıram. Roleplay-i belə oynamayan utansın özündən. Amıq, deyəm, bu su doldurmaq olmur bunun içində, yoxsa nə? Yoxsa doldurmuşsam ki? Nəyin, doldurmuşam da, suyu deyirsən. Amıq, deyirəm, niyə getmir əbə? Oy, bələ. Amıq, xəbərim var, dolub daşır ya şeylər. Nələr? Mən hələ də çözə bilməmişəm bu sirri ki, bu kartoşka necə gəlib belə qutuların içində gedib? Yəni, deyərsə, nə biləmi? Nəsə... It is a mystery. Mystery, belə, mystery, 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 nəysə. Taq, gözdə durbinlə baxım, görüm qabaqda nə gəl... Ağac, ağac, taxta. O, bir də, bu radio mahnısı bilsəm nə oxşuyur? Türlərim dənə mahnısı var. Dın, dın, dırırın, dırırın, dırırın. Aa, əfsanə deyəməzən, sən onu oxşayanmaz. Bildim nə deyirsən. Amma qavaqda heç nə görmürəm. Mangadır, mongadır, nədir? Ay, sağ ol, manga, mango. Mango, ə. Amma qavaqda boçqa zad görürəm, amma yeni bir şey görmürəm. Turp bilər. Və mən acam, susam, gözdə, bilə, kakos. Kakosdan yi başını saxla. Uzun müddətdən sonra turp bilə. Amma mən turp çıxan kimi yiyirəm gedir.
Yəni niyə qoy şkafa biraz çeşidliliyi artsın falan. Çeşitli product mağazını zad yığsan amık. Dərcə xəyalımda niyə elə deyirsən? Da gözləyirəm nə qədəm qalıb. Amık 500 metr qaldığını göstərir. Ədəb bir gün bundan qabaq 900 demişdi. Nə oldu la? Ya az-az gedir də gəmi nə varım küləkdən asıldı. Ay Mahmud baba Burası da sahibim. tema oldu ki mən durbinlə də işinə görmürəm. Akulan görürəm. Ha kullanım. Ay nə cəbinə yaxşı edirsən. Gözləyirəm nə qədər qalıb. Bunun bataryasını da yarıya qədər boşaltmışam. Keçən o gecə açıq qoymuşam, yatmışam. Ağraşdı bu plastirin nə qədər bizim şeydə. İnşallah lazım olar bir dəfə. Plastilin? Şeydir, plasmas. Amma Plastik. lazım olur plastik, çox lazım olur. Bir onluq Plastikləri mən işte, götürürsün. şeyi rafı böyütməyə düzəldirəm də. Nə işlədirik ki? Valla qoydum, nə ki var qoydum özdə. Yaxşı elədin bura. Tək sən qoymaqda ol. Qoymaq biz işimiz abi. Ay Allah, Qaq, mangalsı da. maraqlı heç nə görmürəm. Nə tərəyim? Heç bir şey bulaq, su girəm. Maraqlı Sulandı. görmürəm. Qarizontda heç nə yoxdur. Mən yenə də metal əritməyə davam edeyim. Metal lazım şeydi. Lazımlı şeydi. Babat şeydi falan, okey. Amma metaldır da bizi yaşadan burada. Metal O deyilsə tahta, nədir? tahta, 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 tahta. Taxtadan metal, metal alətlərini nə ilə düzəltsən? Metalla düzəltsən də. Eləmirəm metal alət. Sonrası əsas tahta. Burada primitiv tahtadır. Zof! Həqiqi başa düşdüm o nə Görürəm pisisin. nəsə. Oh yes. Böyük ada. Əla. Piramida, Keçən nə bilim, qoy gözlə görüm hə, durbini nə etmişəm. səhər gördüyümü Amma soruşsan. durbini nə düzəltdim, bax əziyyət çəkdi. Heç nəyi də göstərmir. Keçən səfərki kimi qatıq bir şey çıxmasın. Amma keçən Boş-boşa. evə qatıq da olsa maraqlı idi. Təbii ki maraqlı idi da. Yenə də nə bilim. Qatıqlıq fayda var idi. Gör nə Amma deyirəm. yekə gəmi deyil bu liner. Gedək onun yanına. Batmış gəmidir. Nə gözəl qulaq as. Deyirəm gedək onun yanına. Amma Sorry. bildiğin gəmidir. Böyük linerdir. Və? Xeyli şey tapacaq orada. İnşallah, bak, inşallah. Sənə bildiğin bu nədir? Kayf deyə. Oy bula. Oy bula. Ha. Tema deyə. Gözə yaxınlaşaq görək nədir. Şu manga manısı gəlir qulağıma bunları geçeliyəndə. Hara Alo. getdin? Ay da buradayım, adlayam. Ha Oy gözlə bula. da mən də gəldim gözlə. Boğaz kəsmə olur. Qoy yoxluyum. Bəncə yox. Sən düz tapdın. Aha. Amma qardasan. Ev təpəsində. Gəl. Düşdüm. Cəmiyə hardan girirlər? Amma yüzüb girərik yəqin ki suyun altından. Yox. Kruq buraq da nə itiririk? Bəncə bir de buradan girəcəyik. Ha. Oho, crate. Uy da, metal, hinç neler Hardan var. Ama geminin ucundan. Ama bak, Kayıt taşın girdin? üstüne tullan geminin ucuna. Uhu, gemi deyirəm sabrat. Ne varsın da? Heç ne. Ama yine bir pohta yoktu. Ama gözde Var kayıt. var. Kayıt var. Sınır olmaz mı şu aslında? Door is locked from inside. Amma bəlkə yataq girək, qaranlıq oldu. O doya. Mexaniki hissə tapdım. 1x mexaniki part. Eşk olsun. Nə düzəldir sən görən ondan? Xuy bilir. Amma bir şey deyim, sən heç nə görünmür.
Hulk'a götürdüm. Bullet götürdüm. Oy bile bulletin yok boydaydı. Mən ha, obrisin... normal bullet deyil o. Obrisindən şeylənmişdi, adı nədirlər? Bir poxta tapanmamışdı. Bundan sonra musa bullet mulletin nəsə götürdük. Amma keçdin deyir, qapı içərdən bağlıdır. Ha, bulleti hara qoydu amma, tapanmıram. Sumkaya yığmır. Amma gəl yataq sonra. Aha, nəsə görürəm burada, parıldayır. Mechanical part. Hardan yığdın? Basinanın dibindən. Amma xara çıxdı, mən heç nə görmürəm, gəl də yataq sonra. Basinanın içindəyəm. Gəl də yataq, gəlməyə qaydaq yataq, gəl. Hə, yox, yox. Gəl, yox, sən öl, alınmır. Mən görmürəm, məndə görünmür, gəl. Sənə. Gəl, gəl də yataq. Amma gəmə but buradına gəl. Hə, də yaxşı, tullandım suya. Heç nəyə qaçırmayaq da, amma gəlmiş isə tam... Mən gəmədəyəm ki. Get uzan. Uzandım. Sən aşağıdasan, yaxşı. Gentleman. Ay, bilə, kula! Qırdı eləmi? Yox, nə əcəbsə yox. Getdik. Gözlə qoy metalları yığım, yaxşı. Gözlə. Elə şeylər yığdım çünki belə risk. Getdik. Gözlə bir sudan salat içim gedək. Hə, gözlə həmən də mangodan yiyim, mangolar yiyim. Arada lazımdır da belə vitamin yemək. Getdik. Aha. Sən ardan getdin, bəyəxki yerdən. Hə, başqa ardan var ki. Məncə də yoxdur. Bax, indi başqa məsələ, indi hər yeri görürük. Yoxsa bayaq qaranlıqda bilə zil qaranlıq, bilmirsən qapı ardadır, giriş ardadır, çıxış ardadır. Bundan qapılar içərdən bağlıdır. Deməli, ola bilər ki, gəminin altı sudadır. Altı qırılıb eləyib yəqin ki. Aa, o məntiqlidir. Altı qırılıbsa, deməli... Ya da ki, burada plakan var, yox plakan demiş, bayraq imiş. Amma pilləkənlə yoxladım, alınmadı. Gözə bu lamışqan üstündə çıxmaq olur, lamışqan üstündə... Amma şey elədim. Ay, ləbi də bax, bu da. Balkonuna girdi, düşdü, hoppandım. Bu deyə bura. Yox, içəri düşməliyik biz. Deməli, içəri düşmək yolları hardadır, gözdə gəmiyyədə. Gözdə, mən bura bir tullandım, görüm, yenə tullana biləcəm. Hə, putana da burada, qapı var. Düşə bildin. Hə, gəl bura. Baseynlə o tərəfə gəl, baseynlə qabağa. Baseynlə qabağındayım, hə. Mən görmüsən? Ana. Hə, oradan. Gəl, burada qapı var, hə. Oha! Amma nəsə çox qorxulu oldu bura, əlinə spiral. Niyə amıq? Nə biləm? Şey oxşuyur, da Half-Life-dəki labubat var, oxşuyur. İşıqlandırmamı vurdum, qapıları açdım deyəsən. Crowbar lazımdır. Crowbar nədir? New not. Crowbar çıxartdım, tapdım. Recorder nədir? Recorder nəyəsə, səs yazan. Bildim, hə, nə poxayar yazaq, onunsa bir əlmə... Amma buna bax, burada bunu işlədim, bu işlətdim, görəsə, gəl, açdıq. Qapını açdım. Amma necə götürdün kəlbə? Oy, Krisa! Krisa ilə tək qaldım. Kömək elə! Ət götürdüm. Nə burda bildin sən? Amma yemək, bir zapas, bir var yox yemək götdüm burda. Kirəşirəm, plastikı götürüm, götürməyim.
Gö fikirləşənə qədər götürdüm hamısını. Amma bolt cutter tapsan. Konteyner götürdüm amma içində hazır materiallar. Nə? Məsəl üçün. Bolt cutter var. Glass, glue. Nə görəm? Bu nədir? Hinci, hinci nədir? Sən bir dənəsini atmışdın bundan. Amma bu lazımlı şeydir, yaxşı şeydir. Amma bolt cutter lazımdır bura. Bolt nədir? Buna bax, burada yemək götürmüşəm əməlli başlı. Pişmiş kartoşka, pişmiş şey. Pişmiş. Oy belə sıçan gördün nə boyda adam? Bunların yeməyini yeyənə boyda olub. Tıxırsan cındır. Hə. Ət. Çi ət götürmüşəm. Gəldi bura bolt cutter lazımdır. Bura qayıtmalıyıq, hə. Bəlkə qrablar yeyib içildi. Yox. Toxum. Açar lazımdır burada. Nə atmışsan ha yerə? Dik. Hə, elə belə şeydir. Yatdım mırta. Lazımsız şeydir. Gəl, açar lazımdır bizə. Blue key lazımdır. Mən nə tər qapı bağladı, qaldım orada sıçanlarım orada. Bula da key lazımdır bilə. Hə. Gəl, burada açıq var. Bathroom. Amma bu səfərdə sıçan sayı yesin. Ürəyimə... Oh, red key götürdüm. Mən də red key götürdüm. Nə oldu, olaqda? Amma mən götürdüm deyə götürdü da. Amma şey... Sanma, ata oyunda o qədər aqressivlik görməmişik ki, Akuladan başqa da. Sana belə şoka düşdük. Gəl, gəl. Gəl. Canım qorxdu amma. Mən amma qorxmadım, risk tullandı. Bilmədim nə qarım qapını örtdü. Mən də sən dedim, mən dedim yaxın balaca bir şeydir. Amma bir dənə həyatımdan bir hekayə yoxşadı bu sıçan söhbəti. Həyatımda bir dəfə elə bir şey olub. Yekə sıçan. Qəstank. Sıçan söhbəti. Ay, bura bildiyim plastrinin, plastikin. Anası. Var yoxdur ki, var yoxdur. Ay, qulaq as, şey, bir dənə də görün mənə. Nə var ki, bu qədər taxt olan bir yer dolardı, hə. Amma mən qəskən götürdüm, nədir qəskən görəsən? Amma bəlkə şeydir, butulkatsa bu hava bu şey borusu kimi taxıb ondan su gəzər. Amma bu vasaqatandır nədir bilmirəm gəldiyimiz yer. Gəl, davam eləyək. Gözləyə götürdüyün nəsə gəlir sənəndə. Amma yox, T-ni düyməsini bas, T düyməsini. Əməli başı şeydir burada, əşyalar yığılıb, found items. Aaa, found items-ə necə çevirirsən, tapanmadım onu. Amma bir dən ona bax, orada notun üstündə işarə var, küncdə. Ə, necə baxırsan o bullet millet, hardan baxırsan ona? Amma vasaqatan var, vasaqatanı seç orada, hə. T düyməsindən. Bildim, orada görsən kağızların birində küncdə işarə var balaca. O nə işarəsidir? Çox yerdə görürəm onu. Bax, bu nə işarəsidir? Bilənlər var. Ox kimi, E ox kimi, nə? S hərfinə oxşar. S yoxsa C? Ay, yox, yaxşı, boş ver. Hə, S kimi, S kimi, hə, nə biləm, 8 S kimi. Açdıq. Oho, scrap'ın var yoxu. Bolt cutter. Var. Amıq, burada nəsə yığırıq sən demək. Bir elektrik wire lazımdır, lighter, gas tank. 5 dənə mechanical part lazımdır, hə. Haa, bolt cutter götürdün sən. Hə. Getdik, orada şkafın, açar olmayan şkaf götürək. Bir dənə part götürdüm. Bax görək, bəlkə indi aça bilərsən. Yo, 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 5 dənə lazımdır. Bizə cəmi 3 dənədir bizdə. Gəl, qayıt, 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 qayıt. Orada şkaf vardı, yadındadır lap əvvəldə. Gedək onu çeyləyək. Cumbul sıçanların yerdə. Ha. Cumbul yox, o uğraşdı uraniumdan falan bilət. Amma mən deyəsən yuxarı qapıların açmışam ey şeyini. Gəl bura, gəl bura, gəl bura. Hə, qırdım. Eşq olsun. Blue key tapdıq, gəl. Blue key? Hə, bura, bağlı qapı. Belə, nə qədən çıxırsınız, edə açın. Sən öl. Bunu açırsan, gəl, amma bura nə pisdir belə, hə. Amma fanar lazımdır bizə. Oylə, ora gidəmərəm sənsin. Sıçan var da, amma burda, hala. Amma sıçanlar niyə şey oxşuyur, belə, birinci kurs tələbələrinə. Amma birinci kurs tələbə, bənzərsən sənə. Ay, yox, oxşuyur.
Ehtiyatlı olaq, əmək ayağın altında olar, xəbərimiz olmaz. Amma ki, yaxşı axtar, detal tapsın, götür. Çünki detal, bu, burada nəsə yığmalıyıq biz, yəni. Bu amma gəmiyə... Füyə basanda şıx yanmı? Yox. Yox, nərdə. Amma ki, bizə şey lazım idi, baş üçün lampışqa düzətmək. Var idi şeydə. İ düyməsini vur. Headlight. Nələr lazımdır? Bu dəqiqə batarya şey. Lazımdır, batarya şeydə gəmidədir. Haa, headlight. Bilə, bilsəydim bu da qaranlıqda götürərdim headlight. Gəlin əfə üçün cərdərik. Qoy bilə, acdım, acdım. Xart, xart, xart bilət. Rəsim əsəri, wow. Nə qədər şey hamamlar var ə. Baxın. Amma notları da tapmaq lazımdır ki, bilək nə nədir vəziyyət. Nəsə, oh. Safe tapdım, hətaqa. Aya, Krisa. Ayda, nə pis şeydir bu? Ə, Krisa, dövr məni qoyma. Haradasan, canım? Öldürəcək məni. Amma öldürdü məni. Amma haradasan? Ə, yox, öldürmə. Canımı yarısına apardı, suqa. Amma vuranmırdım, mən balacada vuranmırdım. Nəsə tapdım, əmin canını götürə bilirəm özdə. Amma diet kod var, səndə digit kod. Gözdə görüm nə götürdüm mən, bu nədir? Nə fish system? Fish stew, şey yeməkdir, yemək. Balıq supu. Yiyim də onu da mən bunu alacağam. Burada yığsam bunları. Ay bilə, az oldum, susuz oldum, bütün poxlar oldum bu dəqiqə. Amma mən burada safe tapdım, safe-in açarı lazımdır. Ə, baxım görüm hanı safe. Tam mən olan yerdə. Ə, bunu qırmaq olmur o şeylə, boltu nə bilim nəyinlə. Amma ki, yox, burada hər əşya üçün nəsə lazımdır tapmaq. Poxu poxa da heç nə. Mən başım qarşıdayım nənə, haradadır. Ey, labirint kimi bilər. Yuxarı qalxaq, yuxarıdakı şeylərə, otaqlara. Elə hel eləyəcək, bir də bura qayıtmalı olacaq burası sonra. Burada var ya nəsə. Birdən bir üçüncü olar. Nəsə qaçırdarıq. Ha, yox, achievement gəlməyəcək biz onu şey eləməsək. Tapmasaq axıra qədər hər şeyi. Tak, buraları baxdıq. Amma bu otağa girəmirəm, niyə? Bəzilərin qapısı yara çıxdı, onlara girmək olmur. Bu da kimsə şəkilə bığzat çək. Gedirik onda. Nə bilim, mən gedirəm şəxsən, bir də qaxtarıram hər yeri. Lap yuxarı çıxmaq olur. Burası çıxmıram hələ ki yuxarı. Haradasan, itirdim mən səni. Yol tapamıram çıxışı. Ə, tapasan. Tapamıram, bir dəqiqə başqa girəm. Hə, bu tana burdan çıxdıq, deməli. Bu tərəfə qapı. Hə, gəmimizi gördüm. Oh, içərdən açdım şey deyəsən. Yox, hə, içərdən açılmayan yeri açdım. İçərdən açılmalı olan yeri açdım. Həm zana, haradasan sən? Hə? Gəl, bu tana yanındayım, gəl, qorxma. Niboysan, niboysan, niboysan. Qoxuyam. Gəl bura, ikinci mərtəbəyə. Krisa var, amıq burada yenə. Necə çıxdın orasından? Amma bu nəyə oxşuyur ə? Necə çıxdın ikinci mərtəbəyə? Amma və gözü qoy yemək yeyim. Canım da olsun sada. Yes, yes, girdim bura. Nə oldu la, uyudur, risk qaranlıq çöçdü. Amma şey eləməyə çox. Şey deyil lazım. İtirmə bizi, necə deyərlər. Bir-birimizə. Bura nədir bura? Şişəylə o girə bilmədiyimiz yerdəyim. Kağız tapdım. Ha, digit kod şey. Bu şeyin koddur. Safe-in. Bir dəqiqə. Şey kart çıxartdım bir dənə. Susan səs gəlir. Amma ki, mənim yanımdadır burada və məni döyür. Öl. İt balası bilə. Canım qıl deyə. Zata 5 dənə ətim var. Ha ha. Ha.
Yemək götürmüşəm üstümdə, yaxşı ki. Məndə də var yemək, amma su yox deyə susduyacağıq. Qaranlıq Tək. çökdü yenə, nə tez. Gedək evə, həm də veşlərimizi boşaldıq, Amma susduyacağıq. burada nələr var, hə? Car jack var, nə Hə, bilim. qaqaz gedək veşlərimizi boşaldıq, sonra qaydarıq. Tak, scrap rope lazımdı. Rope. Tank! Öldüm! Bir öl. Bir Öldüm! öl, mən səni taparam, bax hardansa indi. İkinci vartı, pəkədən qalx ikinci vartı. Mən ölsəm nə olacaq be? Ölmərsən sən. Sən məni tez sağab gətir də gəl. Amma yolun yarısındasan, qayıt məni sağab gətir qoy bir şeyə, yatızdır, sonra orada düzəldərsən. Incapacitated. Ay bu sıçan nəsrini, nəcabətini. Dətini qiyabətini Cətap məni Bilirsən də gülməli olar, mənə qaldırdığım vaxtda sıçan gəlsin arxanca düşsün Amma ikinci mərtəbə içərdə çöldə İkinci mərtəbə içərdə, abi də yuxarı gəl Haradasan, hara gedirsən Amma burada nəsə tapdım Amma məni tap Yaşıl kart tapdım Sənə məni gəl tap. Aha. Sıçan səs gəlir. Sən də ölsən təbrik edəcəm sənə. Sən öl öldürür. Amma bu sıçanlar hardan çıxdılar, hep poxlar. Gəl, mənə deyirəm sağa çox gələcək elə. Hər bura gəldiyimizdə təzələnirlər. Buna bax. Gəldi, sən öl. Sıçan gəldi, sən öl. Ay, Ay nə gün deyə, sıçanın əlindən qaçırıq. Sıçanın əlindən qaçırıq. Sıçanın əlindən qaçırıq, Murad, başa düşsən? Nə düşük vəziyyətə düşmüşük Ay belə Ay nə gündəyik ya biz Köpük Ədi köpük səncə vecimədi bu dəqiq Mən şokdayam ki, sıçan bizi bilət o günə qoydu Elə bəyax o bəyax Ay belə bir nəsə gəldi, ay da bunlar nə qədəmdirlər ə Qapı at gəlim, girim sərdi sərdən köpəyim Bunlar bəzilər yekədir, bəzilər balacadır, yoxsa mailə gəlir. Qapını aç, 10 dənə Krisə öldürdüm mən? Qapını aç, qapını aç ə. Amma hansı qapını? Qapını aç, arxandayam. İkisini də elə buradakı bütün qapıları aç. buna bax, buna bax. aç. Amma spirim aynadan çəri girir, bilirsən. Yədə aç, təkdə spirim deyil. Aha, sürprizli qadınsan sən. Amma burada kassa var, açılmır. Nə kassa? Qarşı tərəfdə qapı var, onu da aç. Car jack lazımdır, car jackimizdə yoxdur. Qalxırıq bir mərtəbədə. Gözdə, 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 hə. Chris olacaq, bu orada sadə deyirəm. Olsun. Crate. Ay, heç nə, şüşədən müşşədən Açıldı, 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 açıldı. Buranı da açmağa bacarılır. Susam, tüzrə baxır. Desən öl. Amma bundan bəziləri yekədir, bəziləri balacadır. Belə sıçan olur, nəslivi sənə. Quyruğuna bax bunun. Belə sıçan mı olur, belə. Ağzına sıçan deyirsən. Paralar sıçır bu belə. Ha, lighter da tapdıq, zarqalka da tapdıq. Uy, da, nə qədər hazır metal götdü ya burdan. Şöyə gedək. Of, gedək də gedək, canım nə qədəmdir, qoy yemək yiyim. Su içim. Davam eləmək olur da, qalxmaq olur yenə. Gəl. Amma buralarda heç nə yoxdur, biz yalandan bunlara baxmayıb gedirik. Haralarda? Ora baxmışam. Qapılar açıq qalsın. Ora mən olaya deyirdim də, elə dumanmışdım. Gəl bura, gəl bura, gəl bura. Yuxarıya pəncərədən baxdırmamağı öyrədə bilərəm, posta qalxamayacaq, nəsə. Aa, bomba lazımdır. Requires one bomb.
Nəyə görə? Qapı açmaq üçün. Aaa, deməli aşağıda bomba düzəldəcəyik. Haradasan sən? Vab, keçirlər də bildiyində, bilə. Sənə, məzələnirlər. Aşağı yıxar. Lap aşağıya getməliyik, lap aşağıya. Aa, gözü yam- pəncədən niyə gedirik? Gəl pəncədən özümüzə aşağı. Hə, bax burada, gözdə indi, bax. Carjack. Bu nədir? Bullet deyir lazımdır. Bullet var. Electrical wires. Bas tank götürmüş, qaz tank götürmüşdü. Hə. Amma kamsan götürmüş, electrical wires yoxdur burada. Ay bilə, burada biri var. Qoy başı mənə qarşısın, sən vur. Amma uçur, ey bildiyin. Amma... Bayaqdan qoyanmamısın, bir dəfə. Əf, vursanam onu. Əf, öldürsənəm, amıq. Sən can, canın nə qədəm qalıb? Allah, amıq, amıq, Allah, Allah. Qurban sən. Nə tər adam sənə sən. Ya, bu kərcəkdir. Ananı. Biofuel. Nə? Biofuel. Fuel. Bir? Biofuel. Amma şey də təbii benzin. Turp tapdım, uğraşdı. Mən təbii benzin tapdım. O turp tapır. Amma biofuel nə deyirlər ona? Ay Allah. Bildim, bildim. Ekoloji təmiz şey. Gəl bir də seyfə gedək. Mən niyə bu yeməyi tualetdən tapdım? Gəl bura, gəl bura, gəl bura. Bilmirəm, madə maraqlıdır. Gəl bura. Necə getdin ora? Amma işıq qutaracaq. Qutarmır hələ var. Haradan getdin? Amma sən üçün çox taqlısın, ey pox-pox şeylərə. Gəl bura. Amma o otaqlar haradaydı, otaqlar? Bu mərtəbədir. Seyfi tapaq qoy bir dənə. Hə, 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 tam buradadır. Seyfi burada tapılacaq bir dəqiqə. Zavaddır bu. Wow. Burda olmalıdır seyf. Hə, bir tane seyf burda. Nice. Ay, bilə, qorxdum. Amma kreska çıxdı, qorxdu məni. Ay, bilə, ürəyim ağzıma gəldi. Rax qal, ay, uğraşdı, akıllı heç bir oldu. Ha, electrical wire. Sö, getdik. Bomba. Orada da bomba düzəldirik, eşitsən. Orada da bomba düzəldirik, qalxırıq yuxarı. Orada qalxırıq, təzdən yenə yuxarı. Amma yoxdur, sıçan orada. Bomba, yes. Sö, dedim da, dedim da. İndən yuxarı. İndə... Qaçma tutma bilə. Güvənli yoldan ən yuxarıya qalxmaq istəyən. Amma konstab dəqiqə heç nə eləmir, ancaq yuxarı qalxırıq. Hə, yaxşı. Özüm. Amma özünü öldürmə, Krista yenə çıxacaq. Bab tana dedim, çıxdı. Görsən deyirəm, gəl güvənli yoldan gedək. Pəncədən hoppana hoppana deyirdim, gidərdik. Bir üç dənə krisalıq spirim var. Ondan sonra gedir o da. Üç dənə, oy bilə, nə tez qutu var? Oy bilə, getmə, getmə ora. Amma ora getməliyik. Ora getməli deyilik. Deyilik, düz deyilsən. Pulsuz atdı da, istəyirsən get. Qaydan da şey eləyərik də, ölməyək. Mənim canım azdır çünki. Qaç məncə. Qaç. Ay bilə. Öldün. Götür mən apar. Spir də yoxdur bilə. Götür apar. Aynadan çıxa-çıxa, ay sal. Amıq, səhv elədim. Küncdə gözləmə əvəzində bombanın üstündə qalxdım. Ay bilə. Ay da gedirik ki, yekə yuxarıda sıçan boss var. Hə. Mən sizi gözləyirdim falan. Amıq, ara gedirsən. Buranı demirsən balkonla. Ha, amma gözlə. İçəri bu dəqiqə qapı açıqdır, ən asan yolla içəri. Amma lazım deyil, gəl bunun üstünə. Amma eyni yoldur. Ay gedə, burdan. Oy. Burdan üstə tullam. Hara? Onun üstünə. Tullanamıram. Bu dəqiqə lap çörə tullanasın. Amma gəl özünün götündən prikulçeni açıraq, gəl, gəl, gəl.
Zəifsən, tullanmırsan. Hə, bir zəifəm, gəl. Aa, səhv demişəm, burdan tullanırdın. Gəl, gəl. Gəl, gəl, gəl qabağından, gəl qabağından, gəl qabağından. Ha? Bu dəyibdir, hə. Hə, indi oradan elə taxtların üstündən ora. Belə? Hə. Matraslar var ya burada. Ay s***** Nə oldu, kim idi bə zəif? Yox, kompüter nəsə dondu, nədir, FPS-im 14-ə. Hə, hə, dondu, kompüter dondu bura. Amur, FPS 14-ə düşüb. Hə, düşüb. 12-yə. Hala, locked inside. From inside. Heç də bir mərtə başa düşəcəyik, nə böyük problem. Hə. Deyirəm, damıq, niyə məni çeyliyisən? Düşdün aşağı. Sən uğraşdı. Amıq, başına fırlan, o vuran kim başına fırlan. Götündən qoydum. Video var, pişik haqqında, soxdum, Başına papağı tax, ver mən taxım başıma papağı. Allah yaxşı. Amıq, məndə 2 nətər yox oldu, bilmədim da. Gözü qabaqda gəlmiş şıxla. Oho! Oho, elə bildim, boss gördün, uğraşdı. O mənim idi. Pişmiş yemək var onsda. Aa, ptana! Motor! You can now research nə? Still nə? Nəyəsə research eləyə bilirik. Vasaqatın, Vasaqatan historiya. Vasaqatan historiya, buranı da keçdi axıra qədər. Gəminin adı Vasaqatandı, nədir? Erməni adını oxuyur. You can now research. On deyədilər. You can now research nə? Amma şey... Nələrsə research edə bilər, gedib kağızları qoyam. Şey, budur. Nəydə onun adı? Steering wheel. Bolt. Bu nədir? Biofuel. Bu nədir? Hinge. Bu nədir? Glass. Bu nədir? Blueprint engine bildiyi. Scraps. Oy, bələ, ağa şey. Babat. Bərəkətdir. Amma nəsə... Güya faydalı, amma eyni anda da faydasız bir şey kəşf elədik. Niyə? Amma təkərək kəşf elədik. Təkərək kəşf elədik. Amma təkərək üçün deyirəm, hərrik lazımdır. Hərriyimiz yoxdur axı. Onu da taparıq, gələn səfərdə onu taparıq. Pisodon da buranı keçdik biz. Gəlmədi axı gəmini keşf etməyin. Hər pisod ki, gəldi, gəldi, gəldi. Balboa Island, ora getməliyik. O, ada. Yandakını. Gəl getdik, tullan, getdik. Ada üçün şey tapdıq, sən deyim. Amıq, o adaya getmə, o ara getmə, bu tərəf adaya gəl. Gəminin o tərəfindən getmişik, amıq, bu tərəfindən gəl. Ora yox, mən, sən bax, maraqlı nəsə varsa. Mən başqa amıq, şeyə baxıram. Hə, indi gözlə research, mən gedim research eləməyə, görmə nə var researchdik. Research məndə də axı. Hə, ptana, engine-lən, wheel, ikisi də var. Elə dönkücə. Hə. Məndə idi axı o şey. Amma qoyo səndədir. Ah, kəşf eləməli hər şeyimiz var. Prosta 20 dənə plank da var. Wheel nədir wheel üçün? Yaxşı, ikisini də həll eləyə bilərəm bu dəqiqə. Wheel şeydir, hə? İstədiyimiz istiqaməti dəyişmək üçün, sürmək üçün şey, təkər. Amma ikisini də eləyə bilərəm. Hə, so, mühərrimiz də var. İkisini də eləyə bilərəm, amma növbəti bölümdə eləyəcəm ki. Gəl sən gəmiyə qayıt.